Hər kəsə salam. Mövzumuz Azərbaycanın landşaftlarıdır. Ümumiyyətlə gəlin görək landşaft nə deməkdir. Landşaft daxilində komponentlər, yəni relyef, iqlim, bitki və heyvanlar aləmi, torpaq örtüyü və geoloji bünövrə ya bir-birinə oxşar olmalıdır, ya da eyni olmalıdır. Yəni bu komponentlərin eyni olduğu ərazilər landşaft adlanır. Və oxşar əlamətləri olmağı landşaftları sistemləşdirməyə və onları təsnif etməyə kömək eləyir. Landşaftların təsnifatı sinif, yarımsinif, tip, yarımtip və növ ardıcıllığı ilə aparılır. Azərbaycanda landşaftlar iki sinifə ayrılır: dağ və düzənlik landşaftları. Relyef və iqlim göstəricilərinə görə isə landşaftlar zonal, azonal və intrazonal olmaqla üç qrupa ayrılır. Zonal landşaftlar dedikdə düzənlik ərazilərdə yayılan landşaftlar, azonal landşaftlar dağlıq ərazilərdə yayılan, intrazonal landşaftlar isə yerli amillərin təsiri ilə, əsasən də yeraltı suların təsiri ilə formalaşan landşaftlara deyilir. Onu da qeyd edeyim ki, zonal landşaftların daxilində azonal landşaftlar da yarana bilər. Azonal landşaftların yaranmasına səbəb olan relyefdir. Dağlıq ərazilərdə zonallıq pozulur və azonallıq yaranır. Məsələn, azonal landşaftların yayıldığı ərazilər Böyük Qafqaz, Kiçik Qafqaz dağları, Talış dağları, Naxçıvanın dağlıq ərazilərə aiddir. Ekranda gördüyünüz sxemlər isə Azərbaycandakı dağlarda landşaftın hündürlüyə doğru dəyişməsi sxemidir. İndi gəlin landşaft tiplərinin yayıldığı ərazilərə baxaq. İlk öncə başlayaq düzənlik çöl landşaftından. Düzənlik çöl landşaftı Ceyrançöl, Acnohurda, Gəncə, Qazax və Qarabağ düzlərində yayılıb. Düzənlik yarımsəhra landşaftı Küraraz ovalığında, Şərur Ordubad düzündə, Samurdəvə ovalığı və Ceyrançöldə, bir də Abşeronda yayılıb. Düzənlik yarımsəhra landşaftı ilə yanaşı dağ yarımsəhra landşaftı da mövcuddur. Bu, Qobustan, Naxçıvanın alçaq dağlığında, Acnohor gölünün ətrafında yayılmışdı. Dağ çöl landşaftı Böyük və Kiçik Qafqazın ətəklərində, Talış dağlarının yüksək dağlıq hissəsində, xüsusilə də şimal-qərbində yayılıb. Bir də Naxçıvanın orta dağlıq hissələrində yayılmışdı. Dağ meşə landşaftı isə Böyük Qafqaz, Kiçik Qafqaz və Talış dağlarında 700-2000 metr yüksəkliklərdə yayılmışdı. Və bu dağlarda 600-1600 metrdə dağ meşələri tam zolaq əmələ gətirir. Talış dağları və Böyük Qafqazın şimal-şərqində dağ meşələri dağın ətəklərindən başlayır. Dağ çəmən landşaftı isə Böyük Qafqaz, Kiçik Qafqaz və Naxçıvan dağlarında 1800-3000 metr mütləq yüksəkliklərdə yayılmışdı. Subab çəmənləri 1600-2600 metr yüksəkliklərdə, ab çəmənlikləri isə 2600-3000 metr yüksəkliklərdə yayılıb. Və dağ çəmənləri, yəni subab və ab çəmənlikləri Azərbaycanda yay otlaqları kimi istifadə edilir və bu zonalarda arıçılıq, qoyunçuluq və maldarlıq inkişaf etdirilir. Subnival və nival buzlaq landşaftları isə Böyük Qafqaz, Kiçik Qafqaz və Naxçıvan dağlarında 300 metrdən yüksək ərazilərdə yayılmışdı. Onu da qeyd edeyim ki, 3000-3800 metr yüksəkliklərdə subnival landşaft, 3800 metrdən yuxarıda isə nival buzlaq landşaftı yayılıb. Son olaraq intrazonal landşafta baxaq. İntrazonal landşaft Lənkəran ovalığında, Şollar düzündə, Qanlı-Xayırçay çökəkliyi və Küraraz ovalığında geniş yayılmışdır. Bu landşaftlar düzənlik meşə, düzənlik çəmən və çəmən bataqlıq landşaftlarıdır. İndi isə gəlin sxemə əsasən Azərbaycandakı dağlarda hansı landşaft tiplərinin yayıldığını nəzərdən keçirək. Birinci sxemdə gördüyünüz Böyük Qafqazda landşaftın ardıcıllığıdır. Dağın ətəyindən zirvəsinə doğru yarım səhra landşaftı, quru çöl landşaftı, dağ çölləri, dağ meşələri, subab çəmənləri, ab çəmənləri, subnival və nival landşaftları yayılıb. Daha sonra ikinci sxemdə gördüyünüz Kiçik Qafqaz vilayətində landşaftın ardıcıllığıdır. Burada isə dağın ətəyindən zirvəsinə doğru quru çöl, dağ çölləri, dağ meşələri, subab, ab çəmənlikləri və subnival landşaftları yayılmışdı. Onu da qeyd edeyim ki, Kiçik Qafqazda yarımsəhra landşaftı yoxdur. Üçüncü sxemdəki Naxçıvan dağlarında landşaft tipləridir. Burada isə yarımsəhra, quru çöl, dağ çölləri, dağ kserofit landşaftı, subab çəmənləri, ab çəmənləri, subnival və nival buzlaq landşaft tipləri yayılmışdı. Naxçıvanın dağlarında isə dağ meşələri yoxdur, yəni dağ meşə landşaftı yoxdur. Əslində Naxçıvan dağlarında meşələr var, sadəcə olaraq onlar talalar şəklində yayılıb.
Buna görə də tam zolaq əmələ gətirmir. Tam zolaq əmələ gətirmədiyinə görə Naxçıvan dağlarında dağ-meşə landşaftı götürülmür. 4-cü sxemdə təsvir olunan isə Talış dağlarıdır. Talış dağlarında düzən meşə, dağ meşə, quru dağ çölləri və dağ kserofit landşaft tipləri yayılmışdı. Əgər fikir verdinizsə, digər dağlarda meşə landşaftından sonra çəmən meşə landşaftı yerləşir, amma Talış dağlarında meşə landşaftından sonra çöl landşaftı yerləşir. Bunun səbəbi isə Talış dağlarında landşaftın pozulmasıdır. Və yuxarıya qalxdıqca landşaftın pozulması baş verirsə, buna landşaft inversiyası deyilir. Talış dağlarında landşaft inversiyasının baş verməsinin səbəbi isə yuxarıya doğru qalxdıqca yağıntının azalmasıdır. Talış dağlarında dedik ki, inversiya baş verdi. Buna görə də landşaftların yeri digər dağlardakına nisbətən fərqlidir və burada ən hündürdə dağ kserofit landşaft tipi yayılır. Bu landşaft tipi yarımsəhra landşaftının yerində yaranmışdır. Onu da qeyd edeyim ki, Talış dağlarında ab çəmənləri və nival buzlaq landşaftı yoxdur. Biz landşaft tiplərini sayanda içərisində quru çöl və dağ çölləri də saydıq. Quru çöllə dağ çölün fərqi nədən ibarətdir? Quru çöl arid, dağ çölü isə hümid olur. Son olaraq landşaft tipləri haqqında qısa və ətraflı məlumatlar vermək istəyirəm. Ekranda da yerləşdirmişəm. Deməli, subnival və nival landşaftlarında aqroiqlim ehtiyatları məhdud olur. Çünki burada temperatur da aşağı olur. Gördüyünüz kimi yazılıb ki, orta illik temperatur 5 dərəcədən aşağıdır. Yayıldığı hündürlükləri qeyd elədik. 3000 metrdən 3800-3900 metrə qədər hündürlüklərdə yayılıb. Mümkün buxarlanmanın kəmiyyəti isə azdır. Daha sonra dağ-çəmən landşaftına baxaq. Burada iptayı, çimli, torflu dağ-çəmən torpaqları geniş yayılmışdır, soyuq iqlimə malikdir. Buna görə də aqroiqlim ehtiyatları da məhduddur. Orta illik temperaturu 10 dərəcədən azdır və günəş radiasiyası isə çoxdur. Rütubətlənmə əmsalı vahiddən böyükdür və bayaq da qeyd elədik, yay otlaqları kimi istifadə edilir. Ən çox yayıldığı ərazi isə Kiçik Qafqaz dağlarıdır. Dağ-meşə landşaft tipi. Bu landşaft tipində iqlim nə çox soyuq, nə də çox isti deyil. Buna görə də deyirik ki, mülayim iqlimdə yerləşir. Daha sonra qonur və qəhvəyi torpaqlar yayılmışdı. Rütubətlənmə əmsalı vahiddən böyük və yaxud da vahidə yaxın olur. Münbit torpaqlar yayılıb və dəmiyə əkinçiliyi üçün əlverişlidir. Onu da qeyd edeyim ki, palıd meşələri altında qonur torpaqlar, fıstıq və vələs meşələri altında isə dağ qəhvəyi torpaqları yayılmışdı və qonur torpaqlarında humusun miqdarı qəhvəyi torpaqlara nisbətən daha zəngindir. Dağ çöl landşaftında isə tünd şabaldı və qara torpaqlar geniş yayılıb və dəmiyə şəraitində əkinçilik üçün əlverişlidir. Quru çöl landşaftında isə rütubətlənmə əmsalı vahiddən azdır. Açıq şabaldı torpaqlar geniş yayılıb və suvarma əkinçiliyi inkişaf etdirilib. Yarımsəhra landşaftında isə boz, bozqonur və boz çəmən torpaqları yayılmışdı. Suvarma əkinçiliyi inkişaf etdirilib və quş otlaqları kimi istifadə edilir. Rütubətlənmə əmsalı isə vahiddən azdır.